Bir diva həvayət Gəncə şəhəri Cəfər Cabbarlı adına 6 saylı tam orta məktəbin 2C sinif şagirdiyəm. Mən Azərbaycanlıyam. Belə bir diyarın vətəndaşı olduğum üçün qürur duyuram. Azərbaycan. Bəli, bu ad vətəndir sənin, mənim və gələcək nəslərinə. Vətənimin hər qarış torpağı bizə əzizdir. Lakin illərlə sızlayan bir yaramız var. Adı Qaraqoyun Qarabağ də hər birimiz müxtəlif hissələ keçiririk. Qarabağ ölkəmizin zəlbər güşələrindən biridir. Mətanis peşitdirə dastan. İqtilal, sən sənətçilər, yetilən hər daşı bir tarix olun. Bu torpaqlar zorla insanlığa sığmayan bir vəhşi də bizdən qopartılmışdır. İllərlə o torpaqların həsrəti ilə yandı. Artı kəsrlət bitdi. Qarabağ bizimdir. O torpaqlarda canını qoyan, o torpaqlar uğrunda dastanə dönən igidlərin tək ürək, tək yumruq millətinin birlik və bərabərliyimizin sayəsində artıq azaddır. Gözəl təbiəti, havası, suyu, nadir bitkiləri, tayı bərabər olmayan xarı bülbül ilə dünyaca məşhur olan bu torpaqlar düşmən əzərətindən, yad əllərdə öz gözəlliyini itirib Amma mən inanıram ki, doğmalarının nəfəsini duyan bu torpaqlar əvvəlki gözəlliyinə qayıdacaq. İndi Qarabağ azaddır öz övladlarına sevgi ilə qucaq açın. Biz də öz sevgimizlə doğuma torpağın yaralarını sarıb ona yenidən cənnətə çevirməliyik. Hər birimizə arzu edirəm ki, tezliklə o torpaqlara ayaq basaq. Gözəllər gözəli, Şuşanın, Kəlbəcərin, Ağdamın, Qarabağ gözəli, xarı bülbülü öz gözlərimizlə görmək ümidi ilə yaşadan, cənab Alibaş komandana, şanlı ordumuza təşəkkür edirik, şəhidlərimizə böyük ehtiramla yad edirik. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır.